Bel ağrılarının 3 növü var. Birinci növ bel ağrıları səhər yuxudan oyananda bel ağrılar. Xəstə nə deyir? Belim ağrıyır. Səhər doğrudan belimi çətin dikəldirəm. 1 saatdan sonra ağrım azalır, unuduram. Bu bel ağrıları ən çox revmatoloji xəstəliklərdə, spondiloartropatiyalarda, yəni Bexterevdə rast gəlmə ehtimalı var. İkinci qrup ağrılar nədir? Xəstə gün ərzində günortalar belə ağrıyır. Ayaq üstə duranda, gəzəndə, yeriyəndə bel ağrısı olur, oturmağa yer axtarır. Bunlar daha çox bel fəqərə sürüşmələrində olur, kanal darlıqlarında və bəzi mərhələdəki disk yırtıqlarında ola bilir. Üçüncü, ən çox və ən riskli rast gəlinən bel ağrıları gecə vaxtı olan ağrılardır. Əgər bir xəstə gecə yarısı yuxudan ağrı ilə oyanırsa, bu hansı hallarda ola bilər? Onurğadakı fəqərələrdə olan onkoloji xəstəliklərdə, metastazlarda və bir də bruselyoz, vərəm və digər bakteriyal infeksiyalarda xəstələr gecə yarısı ağrıdan oyana bilirlər. Əgər sizdə də bu tipli ağrılar varsa, vaxtında mütəxəssisə müraciət edərək ağrının səbəbi öyrənin. Ağrını öyrənmədən, onu müayinə etmədən, analizlərini vermədən kör-çoranı müalicə etmək tövsiyə olunmur.